Kəlbəcər ərazisindəki Xudavəng Alban kilsəsində məskunlaşmış erməni keşişləri oranı tərk edib. Bu haqda Xudavəngdəki keşişlərdən biri Nersis Artunyan bildirib. Onun sözlərinə görə, Azərbaycan artıq 3 aydır ki erməni keşişlərinə Xudavəng manastırına daxil olmağı qadağan edir. Onlar həmişə hansısa səbəb tapırlar, gah pandemiyanı, gah yolun dağılmasını əsas gətirirlər. İndi isə onlar sadəcə olaraq deyirlər ki, yox vəssalam, keşiş bildirib. O deyib ki, manastırda cəmi 6 keşiş xidmət edirdi. Baxmayaraq ki, onlar məişət problemləri ilə üzləşirdilər, manastırı tərk etmək istəmirdilər. Lakin may ayından bəri bizim manastıra daxil olmaq imkanımız yoxdur. Hazırda manastırdakı keşişlər Qonzasar kilsəsindədir. Rusiya tərəfi erməni keşişlərinin manastıra qayıtması üçün danışıqlar aparır. O deyib, xatırladaq ki, Kəlbəcərdəki qədim Alban kilsəsi olan Xudavəng manastırını rayonu işğal edəndən sonra ermənilər qədim erməni kilsəsi adlandırıb, oranı öz adlarına çıxdılar. 2020-ci ilin noyabrında Kəlbəcər rayonundan Ermənistan işğalçı qüvvələri çıxarılanda manastırın erməni dindarlar üçün açıq olmasına şərait yaradılması barədə Moskvanın müraciəti nəzərə alındı və Azərbaycan tərəfi Xudavəngdə bir neçə erməni keşişinin xidmət etməsinə razılıq verdi. Rusiya sülhməramlı kontingentindən manastırın mühafizəsinə bir bölük əskər, iki BTR ayrıldı. Lakin daha sonra Xudavəngdəki erməni keşişləri və sülhməramlılar Azərbaycanın UDI icmasının nümayəndələrinin manastırda sərbəst ibadət etməsinə maneələr yaratmağa başladı. Eləcə də, bəzi hallarda manastıra Azərbaycanlı jurnalistlər buraxılmamışdı. Nəticədə, belə görünür ki, Azərbaycan tərəfi Kəlbəcərdə qədim erməni kilsəsi şəklində hansısa anklavın mövcudluğuna son qoymağı qərarı alıb.